Hər kəsə salam. Bu gün mən sarımsaq turşusu hazırlayacam. Turşumu hazırlamaq üçün tam yetişməmiş, yəni qurumamış sarımsaq lazımdır. Əvvəlcə sarımsağın qabığını bir qədər saxlamaq şərti ilə soyub çıxarıram. Və qeyd etdim ki, sarımsağın saplağını tam dibindən kəsmirəm. Artıq bu sarımsaqların tam təmizlənmiş formasıdır. Təmizlənmiş sarımsaqları banka dolana qədər yerləşdirirəm. Üzərinə 3 dolu yemək qaşığı duz, ardından üzərinə çıxanadək adi su əlavə edirəm və qapağını örtüb 20-25 gün saxlayıram. Həmin suyu bankadan boşaldıb 2 dolu yemək qaşığı duz, 1.5 stəkan üzüm sirкәsəsi və su əlavə edib qapağını örtürəm. 10-15 günə turşu hazır olacaq. Bu isə turşunun hazır vəziyyətidir. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atıb kanalıma abunə olmağı unutmayın.